böyük perspektivlə seçilir. Məşqçilər də, idmançı yoldaşları da ona çox inanırlar. Karateçinin 2020-ci il olimpiadasına kimi bu ümidləri doğrultmağa vaxtı var. Söhbət Firdovsi Fərzəliyevdən gedir. O 1993-cü ildə Sumqayıt şəhərində dünyaya gəlib. Bir çoxlarından fərqli olaraq Firdovsinin ailəsində idmançı olmuyor. Heç ailəsi də onu idmana həvəsləndirməsi ilə seçilməyib. Hərçənd qarşısına da sədd qoyulmuyor. Fərzəliyev 6 yaşı olarkən karate məşq zalına gedib və beləliklə oğlanda bu idmana sevgi yaranıb. Onun perspektivi tezliklə məşqçilərin də diqqətini cəlb edib. İlk turnirinə 55 kilogram çəkidə qatılan Fərzəliyev tezliklə özünü başqa çəkidə sınamağa qərar verir. 60 kilogramda çıxış etməyə başlayan karateçimiz burada özünü daha yaxşı tərəfdən göstərir. Avropa oyunlarında çempion olan Fərzəliyevin uğurları bu ildə davam edib. O, Avstriyada təşkil edilən dünya çempionatında bürünc medala sahib çıxıb. Əsas hədəf 2020-ci ildə Tokyoda təşkil ediləcək olimpiyadaya vəsiqə qazanmaq və orada uğurlu çıxış etməkdir. Karateçiyə gələcək kariyerasında uğur diləyib, keçək mövzumuzla bağlı söhbətə. Firdovsi bizə qidalanması ilə bağlı bəzi məqamları söylədi. Ən əsası vaxtı-vaxtında yemək yemək lazımdır. Yəni, düzdür, biz Azərbaycanlar qarışdırırıq görə 5 dəfə, 3 dəfə. Hərdən elə olur ki, mən də qarışdırıram. Ən əsası gün ərzində 3 dəfə yeməlidir. Əsas üstünlüyü olmalıdır sulu yeməyə. Mən öz fikrim deyirəm, sulu yemək ona görə ki, tez həzmə gedir. İnsanın bədəndən tez xaric olur. Mən belə fikirləşəm, mən belə də eləyirəm. Görəsən, karateçinin meyvə ilə arası necədir? Meyvə ilə aram yaxşıdır. Ən çox xoşladığım banandır, amma ki, bananı çox az-az yeyirəm. Çünki biraz o kalorisi çox olduğuna görə, çəki verdiyinə görə çalışıram, az istifadə edəyim, amma istifadə edəyim ki, bədəndə güc olsun. Avropa oyunlarının qalibi Firdovsi Fərzəliyev uğurları ilə öz sözün deyib. Və sevimli yeməyindən necə? Bizə danışacaqmı? Türkiyədə olanda mən, yəni, Türkiyədə yeməyindən yeyirəm. O, Adana deyirlər. Adana kebab. Onu yeyirəm. Çox məşhur Adana kebabı. Bu təam haqda nə qədər danışsaq azdır. Türkiyə mətbəxində xüsusi yeri olan Adana kebabının bişirilməsi bir qədər əziyyət tələb edir. Quzu ətindən hazırlanır və azacıq yağlı olur. Əsl Adana kebabının qiyməsi xüsusi bıçaqla doğranaraq xırdalanır. Elə kebabın ləzzətli olmasının sirri bundadır. Həmçinin soğan və qırmızı biber də həmin qaydada doğranılır. Duz və pul biber qiyməyə əlavə olunub yoğurulur. Daha sonra şişə çəkilərək bişirilir. Süfrəyə yanında pomidor və biberlə servis edilə bilər. Adana kebabının 100 qramının enerji dəyəri 169 kilokaloridir. Firdovsi Fərzəliyev hansı qidaları sevmədiyini bizimlə bölüşdü. Qidalarda mən məsələn deyərdim ki, pilət yemirəm. Belə soğanlı yeməkləri çox az yerəm, yəni yiyə bilməm deyim olar ki. Var, soğan, sarımsaq, tərəvə sayılırsa əgər. Faydası çox böyükdür, amma ki, özümdən asılı deyil də, yəni çox istəyirəm, ona görə də yiyə bilmirəm. Çəki ilə heç vaxt problem yaşamayan karateçi sonda izləyicilərimizə tövsiyələrini verdi. Hansısa yarışda mənim çəkinə bağlı problem olmayıb, ona görə ki, mən burdan ən azı yarım kilo saxlayıram. Necə, yəni 60 kilo vuruşuramsa, mən burdan 60 yarım çıxıram, gedirəm yolda çıxıram. Yolda yarım kiloza düşür belə, orada biraz qidalanırsan, bədənə güc gəlir, sonra məşq edirsən, yenə də salırsan. Mən həmişə çəkiyə çıxmışam 59, 600, 700 və yaxud 500, 800 belə. Mən elə olmayıb ki, mən tərəziyə çıxım, oradan desinlər ki, bəs sənin çəkin artıqdır, ged, çəki at gəl, məndə elə bir şeyə olmayıb, şükür Allah'a.
gün ərzində məsələn deyək ki, sok içirsənsə, mən fikirləşirəm ki, soku azaltsan, özü böyük bir kalori atmış kimi bir şey olarsan, yeməkdə peyli yeməkdir, yem azaldırsan. Əgər məsələn gün ərzində bir gün orta yeməyində iki dəfə yemək yeyirsənsə və yaxud ruslar demişə, pervi fitaroi, sulu yemək, quru yemək. Quru yeməyi çıxırsan, sulu yeməyi yeyirsən, axşam da və yaxud yeyirsənsə bir boş qab, onun yarı boş qabını yeyirsən. Yatanda da ki, yəqin meyvə ilə zaten bunu hamımız bilirik, alma ilə. Alma da yatan zaman yiyəndə kalorini yandırır, mən bildiyimə görə. Və yatan zaman limonlu su içirəm və yaxud ağartı məhsulu, qatıq deyilən bir şey, Azərbaycan xalqı bilir. Qatıq içib yatıram ki, yəni, o yatan zaman gecə kalorini yandırır. Səhər sarıqlarında ən azı 500-800 qram çəki fərq edir. Ləziz təamları yeməklə yanaşı, formanızı qorumağı da unutmayın.